Avtomobil dünyasında hamı elektrikə keçir. Hətta ənənəvi avtoistehsalçılar da gələcəyi elektrikdə görür. Bunu yeni modellərə olan investisiyalar əyani sübut edir. Amma almanlar bizə göstərdilər ki, daxili yanma mühərriklərinin hekayəsi hələ bitməyib. Belə ki, Brabus Bodo, Alman mühəndisliyi və köhnə məktəb 12 silindrin son manifesti. 1000 at gücü, 1200 fırlanma anı, maksimal sürət 360 km/saat və cəmi 77 ədəd. Yeni təqdim olunmuş BMW Vision Alpina modeli isə bizə BMW modellərinin gələcəyini göstərir. Yəni, BMW gələcəkdə təkcə aqressiv sürətdə yox, həm zərif, həm də ekskluziv ola bilər. Və nəhayət, yenicə təqdim olunan Audi Nuvolari, Lamborghini Temerario ilə eyni mühərriyə sahib olan bu maşın 1001 at gücü, 1200 Nm fırlanma anı, 0-100 cəmi 2,6 saniyə, maksimal sürət 350 km/saatdan çox və dünyada cəmi 499 ədəd istehsal olunub. Bu saydığım maşınların qiymətini isə siz soruşmayın, mən də deməyim. Belə ki, yoldaşlar, elektrikli avtomobillərə keçid qaçılmazdır. Bu, hamımızı gözləyir. Amma mənim fikrimcə, daxili yanma mühərrikləri yox olmayacaq. Onlar sadəcə sıradan bir adi avtomobil olmaqdan çıxacaq, bahalı saat, yaxta, kolleksiya avtomobili, lüks həyat tərzinin bir simvoluna çevriləcək. Ona görə də nə qədər imkan varsa birini alın, saxlayın qarajda.